Tanış aktrisa Fatma Mahmudova estetik əməliyyat keçirib. Gündəm az xəbər verir ki, bu barədə İlgizlə izlə verilişində danışıb. Aktrisa imicində etdiyi dəyişiklikləri nümayiş etdirərək səhnə və efir gözəllik tələb edir. Səhnə adamları yaradıcı insanlar istəyirlər ki, tamaşaçı həmişə onları gözəl şəkildə görsün. Hələ dodağımda və üzümdə dəyişikliklər etməyə başlamamışam. Yavaş-yavaş başqa əməliyyatlar da olacaq deyə o bildirib.